Son zamanlar eşitme zəifliyindən şikayet eden insanların sayında artım müşahidə edilir. Bunu yüksek texnologiyalarla da əlaqələndirmək olar. Qulaqlıqlardan mütəmadi istifadə də daxili qulaqda eşitmə probleminin yaranmasına gətirib çıxara bilər. Qulağınızı necə qorumalı və artıq yaranmış problemlərin və xəstəliklərin müalicəsinə dair suallara Revan Saat proqramında Medical Media'da saat 17-də cavab ala bilərsiniz.